Və indi arenanın mərkəzində örtük altında böyük bir fiqur saxlanılır və indi biz onun nədən ibarət olduğunu görəcəyik. Budur, örtük götürülür və dəmir yumruq bütün xalqımızın, hər bir nümayəndəsinin qəlbində böyük iftixar hissi doğuran abidə. Bu dəmir yumruq düşmənin başına elə endirildi ki, onlar dabanlarına tüpürüb qaçmalı oldular. Və ekranda da gördüyünüz bütün bax bu rəqəmlər, ədədlər hamısı 44-də gəlib dayanacaq. Yəni 44 günlük müharibə. Azərbaycan tarixinin ən şanlı müharibələrindən biri və Azərbaycan torpaqlarının işğaldan azad olunması 44 günlük müharibə, bildiyiniz kimi bu Azərbaycan, müasir Azərbaycan tarixinin ən şanlı səhifəsidir. Ən şanlı günləridir, ən böyük günləridir. Həmin günləri yenə də qürurla xatırlayırıq. 4 oktyabr 2020-ci il Cəbrayıl, 17 oktyabr Füzuli, 20 oktyabr Zəngilan, 26 oktyabr Qubadlı, 8 noyabr Şuşa. Azərbaycanın döyünən ürəyi. Bizim müqəddəs şəhərimiz azad edildi.